Separatçıların Xankəndində başladığı qondarma oturaq aksiyanın növbəti tələbi Sülməranların Qarabağdan çıxması ola bilər. Publika.az xəbərverici bu barədə reportaq nəşrə yazır. Nəşr bildirir ki, aksiyaya başlayanda Qurban Nersiyan Sülməranlı kontingentin komandiri Aleksandr Lensovla görüşüb. Ondan Laçın yolunu güc yolu ilə açmağı tələb edib. Lensov onu izah edib ki, onlar Sülməranlıdır və Azərbaycana qarşı heç bir addım atmayacaqlar. Ola bilsin ki, Lensov Moskvaya vəziyyəti mürüz edib, lakin ona əmr verilib ki, sənin işin başqadır, şişinlə məşğul ol. O da əmri yerinə yetirir. Nətcə itibarı ilə sülmərəmlər heç nə etmirlər. Gözləniləndir ki, aksiyanın yeni tələbi sülmərəmlərin Qara Qabadan çıxarılması ola bilər. Çünki sülmərəmlər heç nə etmir, əksinə öz təminatlarını vertolyotla gətirir və susurlar. Onların getməsi tələbi gündəmə gələcək. Ümidlər var ki, bəlkə onların yerinə başqa sülmərəmlər gələ və kömək edə bilərlər deyə nəşir yazır. Əslində bu Ermənistan hakimiyyətinin tezisinə daha çox oxşayır. Pashinyan bildirdi ki, sülməramlar öz işlərini yerinə yetirmirsə, bölgəyə beynəlxalq missiya cəlb edilməlidir. Bunun praktik olaraq baş verməsi mümkünsüzdür, lakin İrəvan bununla Rusiyanı şantaj edir, onu Azərbaycanla qarşıdurmaya cəlb etməyə zəld göstərir. İl 25-nəən uşaqların məktəbə qədər təhsil müəssisələrinə qəbuluna start verilir. Valideynlər ustwbeqa.edu.az saytına daxil olmaqla 2023-2024-cü tədris ili üçün məktəblərə qəbulla bağlı elektron kabinet yarada biləcəklər. azedu.az valideynləri maraqlandıran elektron sənəd qəbulu, qeydiyyat müddəti, yaş məhdudiyyəti və s. kimi sualların cavablarını təqdim edir. Elektron sistem vasitəsilə məktəbə qədər təhsil müəssisələrinə sənəd qəbulu hansı tarixdən başlayır? Ərzdələrin onlayn qeydiyyatına 25 iyul tarixindən, uşaqların məktəbə qədər təhsil müəssisələrinə növbəyə yazılma prosesinə regional təhsil dairələri üzrə 1 avqust tarixindən, Bakı şəhəri üzrə təhsil dərəsinə tabe müəssisələrdə isə 8 avqust tarixindən başlanılır. Məktəbə qədər təhsil müəssisələrinə uşaqların elektron sənəd qəbulu necə həyata keçirilir? Məktəbə qədər təhsil müəssisələrinə uşaqların qəbulu beqa.edu.az portalı vasitəsilə həyata keçirilir. Məktəbə qədər təhsil müəssisələrinə hansı uşaqlar qəbul edilirlər? Məktəbə qədər təhsil məscəllərinə 1 yaşdan 6 yaşada uşaqlar qəbul edilirlər. Məktəbə qədər təhsil məscəllərində uşaqların elektron sənəd qəbulu hansı müddətdə həyata keçirilir? Uşaqların məktəbə qədər təhsil məscəllərinə növbəyə yazılması prosesinə avqustun 1-dən başlanılır və proses sentyabrın 1-ində qrupların komplektləşdirilməsi səbəbiylə müvəqqəti dayandırılır. Qrupların komplektləşdirilməsi prosesi bitdikdən sonra elektron qəbul sistemi yenidən aktiv olacaq və il boyu boş yerlərə qəbul aparılacaq. Elektron nazasi qeydiyyatda alınan şəxslər üçün səhhətlərinin məktəbə qədər təhsil müəssisəsinə təqdim olunma müddəti uşağın sorğusu qəbul edildikdən sonra 15 gün ərzində həyata keçirilir. Məktəbə qədər təhsil müəssisələrinə növbəyə yazılan uşaqların qəbulu necə həyata keçirilir? Mövcud növbələrin boş yer olduğu halda sorğuya çevrilməsi prosesini minimum 5 gündən sonra həyata keçirilir. Sistem göstərilən müddət ərzində prioritetli olan uşaqların növbələrini sorğuya çevirə bilər. Növbəti mərhələdə boş qalan yerlərə bir artetssiz uşaqların yerləşdirilməsi təmin olunur. Məktəbə qədər təhsil məsələlində uşaqların qəbul zamanı hansı prioritetlər nəzərə alınır? Məktəbə qədər təhsil məsələlərində onlayn qeydiyyat zamanı aşağıdakı göstərilən kateqoriyadan olan uşaqların qəbulu üzrə üstünlüklü hüquqları təmin olunur. Şəhid ailələrinin uşaqları, Qarabağ və Vətən müharibəsi iştirakçılarının müharibə ilə qədər 50 min edmiş şəxslərin uşaqları, tək işləyən valideynlərin uşaqları Organizm funksiyalarının 61-100% pozulmasına görə əlliyi müəyyən edilmiş şəxslərin uşaqları, hərbi xidmətdə olan valideynlərin uşaqları, təhsil alan anaların uşaqları, çoxuşaqlı ailələrdən olan uşaqlar, qəyyəmuqda olan uşaqlar. Bütövlükdə bütün dövlət büdcəsindən maliyyələşən şəxslərin hamısının pensiya yaşının 70 yaşa çatdırılması müəyyən suallar doğura bilər. Bu sözləri pravda.az açıqlamasında Milli Məclisin deputatı Tahir Qərimi deyib. Deputat bildirib ki, səhiyyə təhsiliçiləri vaxtından tez, ən potensial imkanları olan vaxt pensiyaya çıxırlar. Buna görə də onların pensiya müddətlərinin uzadılmasına məntiq var. Plenar izahat çıxışımda da bunu dedim. Müəllimlərə, həkimlərə şərait yaradmaq lazımdır ki, ən təcrübəli yaşlarında işləyə bilsinlər deyə deputat bildirib. Dünən axşam saatlarında Mingəçevir şəhər prokurorluğundan özünü ataraq intihar edən 32 yaşlı Turala Aslanova ilə bağlı bəzi məqamlar üzə çıxıb. Qafqaz İnformunun əldə etdiyi məlumata görə, Turala Aslanovanın keçmiş polis əməkdaşı olması müəyyənləşib. Belə ki, xeyli müddətdən Başpasport Qeydiyyat və Miqrasiya İdarəsinin Gəncə şəhər şöbəsində işləyən Turala Aslanova dələduzluq əməlləri ilə bağlı şikayətlər daxil olundandan sonra tutduğu vəzifədən və polis sıralarından uzaqlaşdırılıb. Həmçinin məlum olub ki, o bir neçə şəxsdən iş qurmaq və əlavə pul qazanmaq vədi ilə ümumilikdə 413 min manat məbləğində pul alıb. Aslanovanın vəkili Əmin Qızıbəyov Qafqaz İnfo-ya açıqlamasında bildirib ki, o qəfil şəkildə özünü binadan atıb. 2 aya yaxın idi ki, onunla müqavilə bağlamışdım. Bu işdə Turalə özü də zərər çəkmiş olduğunu bildirirdi. Pulları kimlərdən əs alıb, kimlərəsə vermişdi. Əsasən Kemal adlı qadının adı qeyd edilirdi və istəyirdi ki, ona cinayət işi açılsın. Bildiyimə görə Turalə Kemal ilə Gəncədə polisdə bir görüşləyiblər. Zərər çəkmiş şəxslər də polis işçiləri olduğuna görə bu işi baş prokurorluq nəzarətinə götürmüşdü. Baş prokurorluğun tapşırığına əsasən bu işin keçvrdə ciddi araşdırılmalı idi və bizi dəvət etdilər. Mən onun müdafiəsini qurdum, şikayətçilərdən vaxt istədim. Orada onun köhnə vəkili də var idi. Hər şey qaydasında gedirdi. Turalə özü də Kemalə adlı şəxsdən şikayətçi idi. Üzləşmələr aparıldı. Nə qədər çalışdım ki, zərər çəkənləri razılaşdıraq, razılaşmadılar. Vəkil qeyd edib ki, bundan sonra işə aparan müstəntiq Turalənin tutulmasına qərar veriləcəyini deyib. Ona ağıl gələn o idi ki, əvvəlki iş yerinə aparılacaqdı və orada tutulacaqdı ora getmək istəmirdi, özünə ar bilirdi. Hər şey 1, 2 saniyə ərzində oldu. Həmin vaxt pəncərənin qarşısında dayanıb ağlayırdı. Mən də otağa yenicə daxil olmuşdum. Divana əyləşmək istəyirdim ki, gördüm pəncərəni açıb özünə atdı. Digər vəkillər getmişdi. Mən orada idim. Onun sonradakı müdafiə edəcədik. O anlаqsız şəkildə bunu etdi. Bəlkə də düşündü ki, ölməyəcək, ikinci mərtəbə idi, lakin başı daşa dəymişdi. Təəssüf ki, müdaxilə etsək də həyatını xilas etmək mümkün olmadı. Qeyd edək ki, Turala Aslanova daha əvvəl də intihara cəhd edibmiş. Ermənistan müdafiə naziri Suren Papikyan ötən gün cəbhə xəttinə gəlib. Axar.az xəbər verir ki, bu barədə Ermənistan müdafiə nazirliyi məlumat yayıb. Nazir Bir sıra döyüş poslarında döyüş növbətçiliyinin yerinə yetirilməsinə, o cümlədən dayaq məntəqələrinin tikintisi təcssis edilməsi, mühəndis istehcam və fortifikasiya işlərinin aparılmasına nəzarət edib, adiyyəti bölmələrinin rəhbərləri ilə ön cəfpədə görülən işlərlə bağlı bir sıra məsələləri müzakirə edib. Papkiana illik planda nəzərdə tutulmuş işlərin gedişi və qarşıda duran planlar barədə məlumat verilib. Səfər zamanı Nazir Papkian döyüş növbətçiliyində olan hərbiçilərlə söhbət edib. Qeyd etdik ki, ötən gün İran Silahlı Qüvələrinin Baş Qərargah rəisi Məhəmməd Bagiri də Azərbaycan läsərədə yerləşən Polad Səradənin sıfır nöqtəsinə gəlmişdir.